Bu arada Yevlaqda 2 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Nissan markalı avtomobilin idarə etmədən çıxması nəticəsində avtomobilin sürücüsü paytaxt sakini 31 yaşlı Ahu Zeynalova və sərnişin 53 yaşlı Afət Zeynalova xəsarət alıb. Hər iki yaralı xəstəxanaya yerləşdirilib, onlara ilkin tibbi yardımdan sonra ambulator müayinə üçün evə buraxılıb. Fakt araşdırılır. Hər iki xəstə ultrasəs müayinəsi, rentgenoloji müayinə, bütün müayinələrdən keçirilmiş. Xəstələrə ilkin tibbi yardımlar edildikdən sonra xəstə öz yaşadığı yerə aparılmış.